Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisinin keçmiş müavini general-leytenant Aykaz Baqmanyan da baş nazir Nikol Paşinyanın istifasını tələb edən hərbçilərə qoşulub. Xəbər zamanı xəbər verir ki, bu barədə o erməni kütləvi informasiya vasitələrinə müsahibəsində deyib. Mən düşünmürəm ki, silahlı qüvvələr bu bəyanatı düşünmədən veriblər. Fikrimcə onlar ciddi qərar qəbul ediblər və mən də bu addıma qoşularaq onu dəstəkləyirəm. Məğlub ölkənin lideri postunda qala bilməz. 10 noyabrda o istifaya getməli idi. İndi o 2008-ci ildə baş vermiş 1 martı təkrarlamaq istəyir. Güllələnmə, yanan maşınlar və s. Baqmanyan bildirib ki, həm polis, həm də Milli Təhlükəsizlik Xidməti Nikol Paşinyanın əmirlərini yerinə yetirməmək üçün iradə gücünə sahibdir. Üstəlik bu strukturlarda Paşinyanın əmirlərini yerinə yetirməyən insanların olduğuna və sayılarının artacağına əmindir. Qeyd edək ki, sabah saat 18:00-da müxalifət, 18:30-da isə Nikol Paşinyan öz tərəfdarları ilə küçə və meydanlara çıxacaqlar.